Salam, saatlarımız 16:00-da və vaxt ustamızın da. Bugün də əziz tamaşaçılarımız çox maraqlı və aktual mövzunu müzakirə edəcək. Bəli, bugünkü mövzumuz torpaqların təyinatı və təyinatının dəyişdirilməsidir. Torpaqların təyinatı nədir və nə cür dəyişdirilə bilər? Kənd təsərrüfatı təyinatlı torpaqlarda yaşayan insanların aqibəti necə olacaq? Və qeyd edim ki, əziz tamaşaçılarımız, bu çox aktual və problemli mövzulardan biridir və vətəndaşlarımız bununla bağlı, necə deyim, çox şikayətlənirlər və biz bununla bağlı bir sujet işləmişik, Arzu. Düşünürəm ki, tamaşaçılarımıza sujeti təqdim edək. Daha sonra bizim studiyamızdakı məhz ekspert qonaqlarımız mövzuyla bağlı çox maraqlı açıqlamalar verəcək və düşünürəm ki, tamaşaçılarımız öz suallarına elə bu veriliş vasitəsilə cavab tapacaqlar. Bəli, indi isə gəlin sujetimizi izləyək. Sənədsiz evlərlə bağlı problem daha çox Bakı ətrafı qəsəbələrdə və Abşeron rayonu ərazisində müşahidə olunur. Bu ərazilərdə sənədləşmə işləri aparılmadan tikilən fərdi evlərin sayı 100 minlərlədir desək yalan olmaz. Elə olduğumuz Atyalı massivindəki kimi. Bu evlər ya təyinatı olmayan torpaq sahələrində, ya da xüsusi mühafizə zonasında inşa edilib. 7-8 ildir mən burada Atyalında yaşayıram. Torpağı da Sevil Massivi deyilən bir yerdən almışdı. Bugünkü gün evimiz sənəti, yəni torpağın çıxarışı olaraq icra hakimindən hərracdan çıxarış olub, sonra mən onu götürəməmişəm. Bu zonada demək olar 90% adamın sənəti yoxdur. 14 ildir biz burada yaşayırıq. Dəfələrlə olmuşam, Höşməli bələdiyyəsində, Xırdalana getmişəm. Hərə bir yolla, hərə başqa-başqa sənətlər istəyirlər, başqa. Mənim də olan sənətim, lazım olan sənətlərim var, ancaq kupçamı düzəldə bilmirəm. Eşitdik ki, bura safxoz torpağı olub, indi bilmirəm onun satılması qanunu olub, nədir. Pul keçirmişik həmin sənət alanda. Deyiblər ki, sizin 2 ilə bütün problemləriniz həll olunacaq, şəxsi eviniz olacaq. Lazımı qurumlardan xahiş eləyirəm. Bizim bu sənətlərimizin düzəlməyinə bizə kömək eləsin. Atyalı yaşayış massivində olan problemlər bununla bitmir. Burada yaşayan sakinlər su və kanalizasiya xəttinin olmadığından da, yolsuzluqdan da şikayət edirlər. Qazi uşaqlarını mən maşınla aldığım suyla təmin eləyə bilmirəm. Bir 2-3 dəfə də zəhərlənmiş yol sudan. Yolumuz heç yox. Hal-hazırdan 2 ildir mən bu kətdə işləyirəm. Yol bərbat gündədir. Bu yolu niyə düzəltmirlər? Bax, hər axşam bu maşını yuyuram, imkan varsa, hər gün axşam baxın bu maşınlar nə günə düşür. O camat o tozun içində necə gedir, gəlir. Vətəndaşlara hazırda bir məsələ maraqlıdır. Onlara sənəd veriləcəkmi? Sənədsiz evlərin gələcək taleyi necə olacaq? Bu mövzu ilə bağlı cavabları ustamız proqramında ekspertlərdən eşidəcəksiniz. İstər inşaat olsun və yaxud da ki, əmlakla bağlı hansısa bir problemlə üzləşmişsinizsə, bizə yaza bilərsiniz. Biz sizin məsələdə yazdığınız o suallar və fikirlər üzərindən təbii ki, digər efirlərimizdə də mövzuları gündəmə gətirə bilərik və sizin suallarınıza cavab tapa bilərik. Qaynar xəttimiz ixtiyarınızdadır və sizin fikirlərinizi gözləyirik. Bəli, izləyicilərimiz, az öncə vurguladığımız kimi bugünkü mövzumuz torpaqların təyinatı ilə bağlıdır. Biz istəyərdik ki, bugünkü qonaqlarımızı təqdim edək. Zaman itirmədən ilk qonağımızı təqdim edim. Əziz tamaşaçılarımız, studiyamızın qonağı Ekologiya və Təbii Sərvətlər Nazirliyinin əməkdaşı Nigar xanım Alhüseynova bizimlə bərabərdir. Xoş gəlmisiniz Nigar xanım. Digər qonağımız isə İqtisadiyyat Nazirliyi yanında Əmlak Məsələləri Dövlət Xidmətinin sektor müdiri Ramazan Əliyevdir. Siz də xoş gəlmisiniz Ramazan müəllim. Çox sağ olun, təşəkkür. Digər qonağımız isə Azərbaycan Respublikası Vəkillər Kollegiyasının üzvü vəkil Cabbar Bayramovdur. Xoş gəlmisiniz Cabbar müəllim. Çox sağ olun. Əmlak eksperti Elnur Fərzəliyev. Elnur müəllim, xoş gəlmişsiniz sizlə. Xoş gördük. Düşünürəm ki, bu mövzundan bağlı sizə də çoxlu şikayətlər var və maraqlı bir müzakirəmiz alınacaq. Amma arzu istərdim ki, söhbətimizə keçməmişdən öncə bizim daimi qonağımız var, Əsəd bəyi təqdim edərdik. Bizim proqramımızın sponsoru Bestom şirkətinin nümayəndəsi Əsəd Əsədov. Xoş gəlmişsiniz və düşünürəm ki, bu gün də maraqlı və aktual əmlaklar da təqdim edəcəksiniz. Xədicə Yusifova, xalçaçı rəssam. Xoş gəlmisiniz Xədicə xanım. Xoş gördük. İstərdik ki, bilək siz bugün bizim üçün nələr edəcəksiniz, nə hazırlayacaqsınız? Xalçadan mı olacaq, yoxsa rəsim əsəri mi olacaq? Xalça olacaq. Bu, bildiyimiz xalçalardan fərqli xalçadır. Adı çətənədir, taxtalar üzərində işlənilir.
sapları dolu. Əslində, xalçalar toxunur, biz bunu dolayacağıq. Dolama üsulu deyilir buna. Yəni, nəyinə görə fərqlənir bu xalçalar? Xalçalar əslində xana üzərində, böyük xanalar üzərində toxunur. Bu xalçanı evdə hər adam toxuya bilər. Çox sadədir, taxtalar lazımdır. Bir də paltar toxumaq üçün adi saplar belə, rəngarəng saplarla belə toxumaq olur, mümkündür. İndi siz bugün bizim üçün həmin xalçalardan birini toxuyacaqsınız. Simvol olaraq nədən ibarət olacaq bu xalçalarımız? Azərbaycan klassik ornamentlərindən, rənglərindən istifadə eləmişəm. O zaman biz səbirsizliklə gözləyəcək, görək siz axırda bizim üçün nə toxuyacaqsınız. Və sonda tamaşaçılarımıza da məhz bu əl işini təqdim edəcək. Xədicə xanım, sizə uğurlar, işinizə davam edin. Ramazan müəllim, ilk sualımız sizə olacaq. Ümumiyyətlə, torpaqların kateqoriyaları varmı? Torpaqların təyinatı nəyə əsasən olur? Azərbaycan Torpaq Məcəlləsinin 9-cu maddəsinə əsasən ölkəmizin vahid torpaq fondu 9 kateqoriya bölünür. 9 kateqoriya bölünür, bəli. Bunlar kənd təsərrüfatı torpaqlar, yaşayış məntəqələrinin torpaqları, xüsusi qorunan ərazilərin torpaqları, sənaye nəqliyyat rabitəni müdafiə və digər təyinatlı torpaqlar, su fondu torpağı, meşə fondu torpağı və ehtiyat fondu torpağları. Yəni 7 kateqoriya torpaqlara bölünmüşdür vahid torpaq fondu. Və hər bir kateqoriyada təyinatına uyğun istifadə olunmalıdır. Və ki, süjetdən əgər biz süjetə qayıtsaq, həmin ərazilər kənd təsərrüfatı təyinatlı torpaq sahələridir. Vətəndaşların bugünkü vəziyyətindən çıxış yolu təbiidir ki, o torpaqların gələcəkdə kateqoriyasının dəyişdirilməsidir. Kateqoriya dəyişdirilməsi prosesi də Azərbaycan Respublikası Nazirlər Kabinetinin 20 yanvar 17-ci il tarixli 10 nömrəli qərarı ilə tənzimlənir. Həmin qərar əsasən bugün əgər bu torpaqlar çox güman ki, o torpaqlar bələdiyyə mülkiyyəti kimi bütün xəritə sənədlərində digər mülkiyyət növü kimi bələdiyyə mülkiyyətində olan torpaqlardır. Bələdiyyə mülkiyyətində olduğu üçün 10 nömrəli qərarın bayaq dediyim kimi tələblərinə əsasən torpaq mülkiyyətçisi bu halda bələdiyyə sayıldığı üçün bələdiyyə Nazirlər Kabineti qarşısında məsələ qaldırılmalıdır. Həmin torpaq əsaslandırıb, həmin torpaqların kateqoriyasının dəyişdirilməsi barədə vəsadət qaldırılmalıdır. Və təbiidir ki, onun sonraki prosesi də vəsiyyətdə hansı sənədlər əlavə olunmalıdır, hansı qurumların rəyləri olmalıdır, onların hamısı hökumət qərarında öz əksini tapmışdır. Yəni, üzr istəyirəm, bununla bağlı həmin sakinlər özləri müraciət eləməlidir ki, təyinatları dəyişdirilsin torpaqların, düzdürmü? Aydındır, vətəndaşlar artıq məlumdur, orada məskunlaşırlar uzun illərdir. Bəli. Xanımın sualına cavab vermək üçün birinci torpaq sahəsinin hüquqi rejimini müəyyən eləmək lazımdır. Bununla bağlı biz sənəd görmədik süjetdə, yalnız vətəndaşların özünün bildirdiyi məlumatlardır. Biraz da deməzdim ki, o qədər dəqiq məlumatlar verildi. Biri deyirdi ki, icra hakimiyyətindən çıxarış var. Yəni, çıxarış, əgər daşınmaz əmlakın dövlət reyestrindən çıxarışdan söhbət gedirsə, bu icra hakimiyyət tərəfindən yox, yəni yerli icra hakimiyyət orqanları tərəfindən yox. İqtisadiyyat Nazirliyi yanında əmlak məsələləri dövlət xidmətinin daşınmaz əmlakın kadastrı və reyestri publik hüquqi şəxsi müvafiq ərazi idarələri tərəfindən verilir. Belə çıxarışlar onlarda yoxdur. Yəni, o vətəndaş icra hakimiyyətindən çıxarış deyəndə nəyi nəzərə tuturdu, bu aydın deyil. Əlxəm, bir söz söylədi. Hə, elə bir vətəndaşlardan biri elə bir söz söylədi. Bələdiyyələrin sənədlərinə gəldikdə, bələdiyyə sənədlərindən bağlı ümumiyyətlə praktikada çox geniş problemlər var. Məsələ burasındadır ki, bələdiyyə torpaqlarının özyənkiləşdirilməsi ilə bağlı qərarlar, hansı ki, bu yalnız qanunvericiliyə görə 2007-ci ilin noyabr ayına qədər mümkün idi, bələdiyyələrin bu səlahiyyəti var idi. Ondan sonra artıq hərraç komissiyalar tərəfindən torpaqları özyənkiləşdirə bilərlər. Ancaq o praktikada biz buna çox rast gəlirik ki, formal olaraq bələdiyyə qərarında onun 2007-ci ilin oktyabr ayına və ya daha əvvəlki tarixlərə aid olduğu göstərilsə də, reallıqda isə həmin sənətlər, ona sənət də demək olmaz, mən ona sənət hesab eləməzdim. Çünki qanunvericiliklə müəyyən olunmuş, proseduru keçmədən tərtib olunmuş kağızdır. Həmin o bələdiyyə qərarı adlanan sənədlər 2007-ci ilin noyabr ayından sonrakı dövrlərə aiddir. Formal olaraq köhnə tarixi göstərilir. Bu da məqsəd də aydındır, qeyd dediyim kimi, qadağa var, onunla əlaqədar belə göstərilir. Ancaq
Qanunvericiliklə müəyyən olmuş proseduru keçməklə torpaq sahəsinin özyəngiləşdirilməsinə və icarə verilməsinə dair bələdiyyə qərarları qəbul olunmazdan əvvəl çox əvvəllər, yəni 2007-ci ilə təsadüf elədikdə bələdiyyə torpaqlarının qərar əsasında özyəngiləşdirilməsi prosesində o zaman hal-hazırda ləğv olunmuş Azərbaycan Respublikasının Dövlət Torpaq və Xəritəçəkmə Komitəsi mövcud idi. Ramazan müəllim vaxtı ilə həmin təşkilatın əməkdaşı olub. Sonradan komitə, Torpaq və Xəritəçəkmə Komitəsi Əmlak Məsələləri Dövlət Komitəsinə birləşdikdən sonra Əmlak Məsələləri Dövlət Komitəsinin müvafiq qurumu tərəfindən həmin dediyim prosedur həyata keçirildi. Yəni prosedur dedikdə nəyi nəzərdə tuturam? Qərar verilməzdən əvvəl həmin torpaq sahəsinə dair müvafiq olaraq Dövlət Torpaq və Xəritəçəkmə Komitəsinin və ya Əmlak Məsələləri Dövlət Komitəsinin tərəfindən verilən rəydir. Həmin rəy bələdiyyə qərarının qəbul olmasını qanunvericiliyin tələblərinə uyğun olduğunu təsdiqləyən əsas sənəddir. Bu rəy olmadan demək bu... Deməli, özür istəyirəm, bu bələdiyyə ilə bağlıdır. Sırf axırda bunu bələdiyyə rəy verməlidir. İşdim, bitirəyim. Yəni, siz sual verdiniz, biraz geniş cavab verməyə çalışdım. Həmin torpaq sahələrinin mülkiyyətçilərinin, indi Hürməti Ramazan müəllim qeyd elədi ki, bələdiyyə mülkiyyətidir böyük ehtimalla. Ancaq onu da biz deyə bilmərik. Məsələ burasındadır ki, Azərbaycan Respublikası Mülki Məcəlləsinin 178.1-ci maddəsinə görə daşınmaz əmlak üzərində mülkiyyət hüququ yalnız müvafiq reyestrdə, yəni daşınmaz əmlakın dövlət reyestrində qeydiyyata alındığı andan yaranır. Torpaq da daşınmaz əmlakdır, bu mülki məcəllənin birbaşa göstərişidir. Buna görə də torpaq sahəsinin kimin mülkiyyətində olması bu da bizə məlum deyil. Məlum deyil. Ola bilər ki, bələdiyyələr yarandıqdan sonra, bu deməli 99-2000-ci illərdə, əsasən 2000-2001-ci illərdə müvafiq ərazilər üzrə bələdiyyə torpaqlarının təhvil verilməsi haqqında protokollar tərtib olunmuşdu və həmin protokollarda belə bir bənd var idi ki, bələdiyyə torpaqlarının, yəni standart protokoldur, buna görə ümumi deyirəm, bələdiyyə torpaqlarının xəritə sənədləri protokola əlavə olunur. Amma praktikada biz buna rast gəlmişik ki, bir çox bələdiyyələrdə xəritə sənədləri ümumiyyətlə mövcud deyildi. Torpağın həmin sözü gedən torpaqların mülkiyyətçisi müəyyən olunduqdan sonra, əgər doğrudan da bələdiyyə mülkiyyətindədirsə, bu halda, bəli, Hürməti Ramazan müəllim qeyd elədiyi kimi, bələdiyyələr həmin bələdiyyə, hökməli bələdiyyəsinin mülkiyyətindədirsə, müvafiq vəsatətlə müraciət eləməlidir Azərbaycan Respublikasının Nazirlər Kabinetinə. Həmin vəsatətə əlavə olunan sənədlər, birinci vəsatətin özü düzgün tərtib olunmalıdır. Vəsatət nədən ibarətdir? Torpaq sahəsinin yerləşmə nöqtəsi, sahəsi, kadastr nömrəsi, hazırki təyinatı, dəyişdirilməsi arzu olunan təyinatı. Həmçinin dəyişdirilməsinin zərurəti nədən ibarətdir? Və gələcəkdə nə kimi istifadə olunacaq? Bu halların hamısı vəsatətdə əksini tapmalıdır. Əsaslandırılmalıdır. Bəli, əsaslandırılmalıdır. Ondan sonra vəsatətə bir sıra sənədlər əlavə olunmalıdır. Bələdiyyə torpaqlarına münasibətdə əlavə olunmalı sənədlər, yəni bələdiyyə kollegial orqan olduğuna görə bələdiyyə şurasının iclas protokolundan çıxarışdır, məsələnin müəyyən qərar alınması barədə. Həmin xeyrinə torpaq sahəsinin təyinatı dəyişdirilən şəxsin, əgər bu bələdiyyədirsə, gələcəkdə torpaq sahəsinin təyinatının dəyişdirilməsindən bağlı şəxslərə dəyə biləcək, yəni bu ola bilər torpağın özünün bilavasitə mübitqatın körlanmasından bağlı ola bilər, ola bilər torpaq sahəsində qonşuluqda yerləşən torpaq mülkiyyətçilərinə dəyən ziyandan bağlı ola bilər. Həmin ziyanın ödənilməsinə zəmanət məktubu verilməlidir. Daha sonra demək, müvafiq hüquqi şəxslərin, dövlət hüquqi, üzr istəyirəm Ramazan müəllim, müvafiq, deməli, səhm paketi dövlət mülkiyyətində olan hüquqi şəxslərin və mənafeyinə toxunan mərkəzi icra hakimiyyəti orqanlarının, hansı ki hal-hazırda biri təmsil olunur, Nigar xanım təmsil edir, Ekologiya Təbii Sərvətlər Nazirliyi, onların rəyləri. Bu sənədlər əlavə olunduqdan sonra artıq Azərbaycan Respublikasının Nazirlər Kabineti həmin sənədləri paket halında həvalə eləyir Azərbaycan Respublikasının İqtisadiyyat Nazirliyinə və İqtisadiyyat Nazirliyi Əmlak Məsələləri Dövlət Xidmətinin vasitəsilə sənədlərin araşdırmasına başlayır. Prosedur ümumi halda bundan ibarətdir. Düzdür, orada çox incəliklər var. Bəli, xırdalıqları var. Mən istərdim, Elnur müəllim də fikir bildirmək istəyirdi, buyursun.
Bakın, Bakışehir, Abşeron, Azerbaycan, diğer arazilerinde bu tip torpaqlar yaşayış məntəqələri çox saydadır. Mövcud vəziyyətdə Bakı Abşeronu 100 minlərlə çıxarış alıb bilməyən fərdiyyət evlər var. Vətəndaş günahkardır mı? Xeyr. Hər hansısa bir dövlət qurumu çıxarışla torpaq satır mı? Xeyr. Yəni, vətəndaş günahkar bilirlər ki, sənədsiz torpaq alıb. Bütün vətəndaşların əlində hər hansısa bir dövlət qurumu sənədi var. Bələdiyyə hər hansısa bir MMZ deyil, dövlət təşkilatıdır. İcra hakimiyyəti dövlət təşkilatıdır. Daha əvvəlkilərdə kolxozlar, safxozlar vətəndaşlar torpaq ayırırdılar. Vətəndaş dövlətdən, dövlət idarəsindən torpaq alıb, o torpağın daha sonraki taleyi vətəndaş onu həll etməli deyil. Müəllimin sadaladığı o ardıcılığı vətəndaş bilməsi üçün ən azından müəllim qədər gedib 4 il oxuyub hüquqşünas olmalıdır. Hər bir vətəndaşın vəzifə borcu deyil ki, o hüquqşünas olsun. Aidiyyatı qurumlar yerində düzgün işləməlidir. Bələdiyyənin özünün marağında olmalıdır. Və yaxud icra hakimiyyətlərin və yaxud digər qurumların özünün marağında olmalıdır ki, vətəndaşı əziyyət çəkməyə qoymasınlar. Söhbət tək yollardan getmir, söhbət torpaqdan gedir. Bələdiyyələr verdiyi sərəncamda yaşayış üçün torpaq sahələri ayrılsın. Nə bilər vətəndaş ki, bu torpaq yaşayış üçündür, əkin sahəsidir, örüş sahəsidir? O vətəndaşın problemi deyil. Hər hansısa bir ev tikiləndə, yol çəkiləndə, tutaq ki, ərazidə avtobus marşrutlar işləyir. Kommunikasiya xətləri var, avtobus yolları var, qeydiyyat var. Demək ki, ən azından 3, 4, 5, 6 qurumun bu masivlə bağlı məlumatı var, rəyi var. Əgər bu ərazi yaşayış məntəqəsi deyildisə, niyə bu qədər dövlət qurumları bura yol çəkib, işıq çəkib, su çəkib, qaz çəkib, ümumiyyətlə tikintiyə icazə verib? Bəlli məsələ ki, hər hansısa bir tikinti aparılan zaman müvafiq qurumların səlahiyyətli nümayəndələri məlumatı olur, ən azından. Yəni, burada əsas məqsəd vətəndaşı günahkar çıxartmaq yox, vətəndaşa dəstək olmaq lazımdır. Yəni, o qurumların özünün marağında olmalıdır ki, bu axsiyan, bu sahələri düzəldək. Çünki bu cür problemlərə görə dövlətdən də başqa sahələri axsıyır. Bəli, doğrudur. Və bir daha xatırladırıq buradan tamaşaçılarımıza ki, bugün biz torpaq sahələrinin düzgün təyinatından danışırıq. Əziz tamaşaçılarımız, mövzuna bağlı siz də fikirlərinizi, suallarınızı yaza bilərsiniz qaynar xəttimizə. İstər bu mövzu olsun, istər digər əmlak mövzularından bağlı. Bu arada mən bir məsələyə toxunmaq istərdim. Biz bu prosesdə təbii ki, söz sahibi Nazirlər Kabinetidir. Bayaq Cabbar müəllim də qeyd elədi və oradan bizə sorğu zamanı bildirdilər ki, bir neçə rəsmi qurumun rəyi əsasında təbii ki, onlar belə deyərdim, bununla bağlı fikir bildirirlər. Təbii ki, bu qurumlardan biri də Ekologiya və Təbii Sərvətlər Nazirliyidir. Mən istərdim sözü verim Nigar xanıma. Nigar xanım, məsələn, sizin tərəfinizdən müsbət və yaxud da ki, mənfi rəy ilə bağlı hansı məlumatlar verilir və siz bu işə necə baxırsınız? Yəni, sizin üzərinizdə bu iş necə icra olunur? Ümumiyyətlə, yoldaşlar izah elədi torpaqların kateqoriyasının dəyişdirilməsi prosedurunun mərhələləri ilə bağlı. Burada Ekologiya və Təbii Sərvətlər Nazirliyinin rolu digər qurumlar kimi rəy bildirməkdir. Yalnız öz səlahiyyətləri çərçivəsində. Yəni, burada söhbət gedir ətraf mühitin mühafizəsi və insan sağlamlığına təsirlər. Ümumiyyətlə, bu prosedurun düzgün aparılmasının yəni, mahiyyəti və məqsədi kateqoriyası dəyişdiriləcək ərazidə həyata keçiriləcək fəaliyyət, daha doğrusu həyata keçirilməmişdən öncə bu qiymətləndirməni aparmaqdır. Artıq fəaliyyət həyata keçirildikdən sonra Ekologiya Nazirliyi, Ekologiya və Təbii Sərvətlər Nazirliyi bu təsirləri müəyyən etmək imkanı məhdudlaşır. Sujetdə göstərilən məsələ ilə bağlı, bu bizi də qurum olaraq narahat edən bir məsələdir. Ümumiyyətlə, mən hesab edirəm, burada Ekologiya və Təbii Sərvətlər Nazirinin rolu ilk öncə ərazi planlaşdırma sənədlərinin layihə mərhələsində rol oynaya bilir. Çünki orada ərazi planlaşdırma sənədləri bir çox qurumlarla və o cümlədən Ekologiya və Təbii Sərvətlər Nazirinə razılaşdırır. Və həmin sənədlərdə yaşayış məntəqəsinin perspektiv inkişaf zonaları nəzərdə tutulur. Həmin mərhələdə ümumiyyətlə yaşayış zonaları, rekreasiya, istirahət zonaları, sənaye zonaları müəyyən edilir və Ekologiya Nazirliyi həmin mərhələdə rəy bildirir. Artıq, belə deyim də, məskunlaşma mövcud vəziyyətdədirsə, yəni, belə deyim, Ekologiya və Təbii Sərvətlər Nazirliyinin buna rəy bildirilməsi öz mahiyyətini itirir. Artıq gecidir demək istəyirsiniz. Bəli, bəli. Təşəkkürümüzü bildiririk. Təşəkkür edirik Nigar xanım. Və əziz tamaşaçılarımız, qısa bir fasiləmiz var. Təbii ki, qısa bir fasilədən sonra yenidən söhbətimizə davam edəcəyik.
Proqramımızın baş sponsoru Bakı İnşaat Sənaye Şirkətidir. Biz 25 ildən çox təcrübəmizə dayanaraq Azərbaycanda ilk dəmir və dəmir məhsullarını istehsal edirik. Əldə etdiyimiz armatur və digər məhsullarımız dünya standartlarına uyğun sertifikatla təsdiqlənib. Adımız keyfiyyətimizdir. Dəmir bizim işimizdir. Əlaqə nömrəsi 050-600-0088. Siz də möhtəşəm görünüşlü evə sahib olmaq istəyirsiniz? O zaman düşünmədən Status Group Təmir Tikinti və Dizayn Şirkətinə müraciət edə bilərsiniz. Status Group Təmir Tikinti Şirkəti sərfəli qiymətlərlə evlərin, ofislərin, villaların təmir tikintisini və memarlıq dizaynını, həmçinin hər növ hovuz və fontanların tikintisini təklif edir. İşinizi mütəxəssislərə etibar edin. Əlaqə nömrəsi 077-272-83-83. Əziz tamaşaçılarımız, ev almaq artıq xəyal deyil. Məhz arzularınızı Bestom ilə gerçəkləşdirə bilərsiniz. Belə ki, bina evlərində ilkin ödəniş 15%, həyət evlərində ilkin ödəniş 30%, torpaq sahələrində ilkin ödəniş 15%-dən başlayaraq, illik 5%-dən 11%-dək, 500 min azeynə qədər və 20 ilədək müddətdə əmlak sahibi olmağa tələsin. Qeyd edim ki, rəsmi şəriniz burada vacibdir. Kapital Bankın və Bestom MMC-nin yaratdığı bu fürsəti əldən verməyin. Bestom ən yaxşısı sizin olsun. Davam edirik, əziz tamaşaçılarımız. Bir daha xatırladıram ki, bugün biz torpaq sahələrinin düzgün təyinatından danışırıq və sujeti təqdim etdiyi proqram başlayanda qonaqlarımız öz dəyərli fikirlərini bildirir. Tamaşaçılarımız da bizi hazırdır, izləyənlər. Məsələ, bu mövzundan bağlı da problem yaşayan tamaşaçılarımız bizə yazıla bilər. Elnur bəy, istərdim sizə bir sual verim. Sovetlər dövründə Abşeron yarımadasında çoxlu saylı savxozlar vardı. İndi bu savxoz torpaqlarının əksəriyyətində evlər tikilib. Məsələ, mövcud sujetdə olduğu kimi. O cümlədən rayonlarda pay torpaqlarında tikilən minlərlə bu şəkildə evlər var. Hökumətin Kənd Təsərrüfatı Nazirliyinin mövqeyi belədir ki, kənd təsərrüfatı təyinatlı torpaqlar dövlət üçün də maraqlıdır, çox vacibdir. Məsələ, vətəndaşlarımız üçün də müəyyən işlər görülməsi üçün. Məhz bu problemin həlli yolu nədən ibarətdir? İstərdim, bu barədə sizin fikrinizi eşidək. Belə deyək, Sovetlər dövrü dağılan zaman artıq Bakı Abşeron ərazisində çox sayda kolxoz və savxozlar var idi ki, o savxoz və kolxozların torpaqları orada çalışan işçilərə ayrılaraq verildi müəyyən sahələrindən və həmin torpaqlarda da təyinat hər hansısa bir tikinin aparılması idi. Təbii ki, bugün paytaxt Bakı Abşeron ərazisində əgər o torpaqlar verilib, vətəndaşlar etikibsə, onun təyinatı dəyişilməlidir. Bugün əsas mövzu nədir? Çıxarış ala bilmirlər. Nəyə görə? Çünki tikili ilə torpağın təyinatı fərqlidir. Bəli. Üstü yaşayış məntəqəsidir, altı tutaq ki, digər təyinatlıdır. İlk öncə bu təyinatlar dəyişilməlidir və məntiqlə biz düşünsək, bugün artıq təsəvvür edin ki, fərdi həyət evləri üzərindən və çoxmənzilli binalar üzərindən Bakı şəhəri ilə Sumqayıt şəhəri birləşib. Yəni Bakı, Xırdalan, Ceyranbatan və s. Artıq şəhərdə əkin əkib, biçim biçmək öz hökmünü itirib. Yalnızdan biz yanaşsaq, yəni bu torpaqlar əgər insan sayı artırsa, mütləq şəkildə hansısa bir sahə öz hökmünü itirirsə, digər hökmlü sahəyə gücü vermək lazımdır. Və buradan biz vətəndaşların problemlərindən danışırıq. Bayaq da qeyd edirəm, burada daha böyük problem yaşayan dövlət büzəsidir. Qeyri-neft sektorunun inkişafından danışırıq. Qeyri-neft sektorunun inkişafı daha çox Azərbaycanda daşınmaz əmlak və tikinti sahəsi üzərində qurulur. Yəni, bugün tikilən tikililər, fərdi həyət evləri, çoxmənzilli binaların inşasında istifadə olunan tikinti materiallarının böyük əksəriyyəti yerli istehsaldır. Yəni, tikintilərin dayanması həmin zavod və fabriklərin işinin axsamasına və yaxud həmin materialları satan dükkanların bağlanmasına gətirib çıxarır. Təbii ki, bu pərakəndə şəkildə hər kəs istədiyi kimi bu işi apara bilməz. Yəni, zamanında bu sahədə boşluqlar olub deyə bugün o problem öz həllini tapa bilmir. Nəyə görə? Bir verilişdə müxtəlif sahələrdən olan qonaqlarımız var ki, bu problem hətta daha çox qurumların tabiçiliyində və marağındadır. Doğru. Bu sahə bir yerdən, bir qurumdan idarə olunmadığına görə, yəni bir torpaq təbii sərvətlər nazirliyinin balansında, digər torpaq kənd təsərrüfatının balansından çıxardan nazirlər kabineti, sərəncan tikiliyə icazə verən şəhərsalma arxitektura komitəsi, tikiliyə çıxarış verən əmlak xidmətləri mərkəzi, yəni o qədər pərakəndə şəkildə olub ki, bugün heç bir qurum qəti addım ata bilmir.
Amma bu bir qurum üzərində baş verərsə, gedişat olarsa, təbii ki, düşünürəm bu problemlər də olmaz. Yəni, vətəndaşın döyəcəyi bir qapı olmalıdır. Bəli. Yəni, vətəndaş hər hansısa bir bələdiyə gedir, bələdiyə göndərir, tutaq ki, icraya, icra hakimiyyəti göndərir, arxiv idarəsindən, arxiv idarəsi göndərir, lap başqa bir və s. Yəni, sonda nəticədə yəni, həmin sənətlər qaptalik qoyur və yaxud vətəndaş əgər özündə güvənirsə, bura mənimdir, müraciət edir hər hansısa bir mülk işləri yaxşı bilən bir vəkilimizə məhkəmə qaydası ilə qətnamə çıxardıb, daha sonra çıxarışı alır. Ən yaxşı haldır. Bu proses ən azından uzun aylar çəkir. Və vətəndaş öz əmlakına mülkiyyət hüququ alması üçün aylarla vaxtını sərf edir. Və əgər bu məhkəmə qaydasının hər hansısa bir əmlaka çıxarış verilməsi ilə bağlı məhkəmə qətnamə verə bilirsə, demək ki, onun haqlı tərəfi var. Bu iş nəyə görə məhkəmələr gedib çıxmalıdır? Bəli. Mən istərdim Ramazan müəllim də fikrini bildirsin. Bax, hazırda Elin müəllim bir fikir səsləndirdi. Ümumi bir neçə qurum arasında olan bir prosesdir. Yəni, bax, sizin münasibətiniz necədir və siz necə düşünürsünüz? Torpağın mülkiyyətçisi deyək ki, dövlət, bələdiyyə və xüsusi şəxslər, vətəndaşlar, Nazirlər Kabineti qarşısında vəsait qaldırandan sonra bütün tələb olunan rəylər, qurumların rəyləri oraya tələb olunur, tələb olunur. Çünki bax, orada kənd sahəsində torpaq sahəsi yaşayış keçirsə, burada Dövlət Şəxsi Məhdudiyyətlər Komitəsinin, Ekoloji Təbii Sərvətlər Nazirliyinin, Ekoloji Ekspertiza İdarəsinin, Ekoloji Nazirliyindir. Sonra deyək ki, hansı rayonlar rəssizsə, həmin icra hakimiyyətinin, rayon icra hakimiyyətinin rəyi sərəncamı tələb olunur. Bələdiyyə torpağı olsa, bələdiyyənin özünün reqlam etmə uyğun protokolların çıxarış tələb olunur. Yəni, digər sənədlərdən biri də bu vəsadə tələb olunan sənədlərdir. Bu sənədlər əgər təqdim olunmursa Nazirlər Kabinetinə, Nazirlər Kabineti İqtisadiyyat Nazirliyinə tapşırıq vermir. Yəni, artıq o dediyim sənədlər mülkiyyətçilər tərəfindən deyək ki, üç mülkiyyət növü var da, bizə dövlət bələdiyyə xüsusi bildiyiniz kimi. Torpağın iyəsi mülkiyyət, icra hakimiyyəti, icra hakimiyyəti tərəfindən, bələdiyyə səbəbi tərəfindən və xüsusi mülkiyyət tərəfindən. Nazirlər Kabineti qarşısında vəsitə qaldırılanda və həmin tapşırıq istiqamətində nəzərə daxil olandasa, bizim o işə müdaxiləmiz başlayır. Əslində biz rəy verən orqan, biz axırıncı rəy verən orqan bizik. Ən axırıncı rəy verən orqan. Bəli, yekunlaşdıran prosesi, qərar layihəsini prosesi yekunlaşdıran orqan bizik. Yəni ki, biz bayaq yenə də Cabar müəllim qeyd elədi ki, İqtisadiyyat Nazirliyi sənədləri araşdırır, bəli araşdırır. Həmin əsaslandırmanı dəyiləşdirir, görək həqiqətən o torpağın kateqorisini dəyişdirmək zərurəti varmı? Təşəkkür edir fikriniz üçün. Cabar müəllim, sualı sizə yönləndirmək istəyirəm. Bu cərimələrlə bağlı. Bəzən görürsünüz ki, insanlar zəng vurur, deyir ki, bəs mən kənd təsərrüfatı təyinatlı torpaqda ev tikmişəm, buna görə məni cərimələyirlər, mənim burada günahım nədir? Bir vəkil olaraq bu haqda istərdim ki, siz insanları bir məlumatlandırasınız ki, ümumiyyətlə bu cərimə varmı, cərimələr ödənməlidirmi? Bəli, ödənməlidirmi ilk öncə, yoxsa hansı halları var ki, ödənməlidir? Əvvəla biraz aydınlıq gətirək. Günah deyəndə günah biraz dini məfhumdur. Təqsir. Hüquqda onun adı. Tamam. Hüquqda adı təqsirdir. Təqsir əgər həqiqətən vətəndaş torpaqdan təyinatına uyğun istifadə eləmirsə, bəli, burada inzibati məsuliyyət yaranır. Və amma Elnur da mənim bildirdi ki, təqsirkar bu insanlar olmamalı. Fikrini dedi, ancaq hüquq deyil o. Hüquq başqa şey deyir. Məsələ burasındadır ki, bizim konstitusiyamız belə müəyyən eləyib ki, yəni, bugün bu studiyada iştirak edən hər biriniz qanunlarımızın hamısını əzbər bilirsinizmi? Əlbəttə yox, heç mən bilmirəm. Yəni, təbii ki, bilmirsiniz. Amma qanunu bilməmək məsuliyyətdən azad eləmir. Bunu Azərbaycan Respublikasının konstitusiyasında birbaşa bununla bağlı norma var. Torpaqdan təyinat üzrə istifadə etməmək, əlbəttə, bu inzibati məsuliyyət yaradır. Cərimə də tətbiq olunduqdan sonra bir ay ərzində ödənilməlidir. Bu, inzibati xətalar məcəlləsinin tələbidir. O zaman belə çıxır ki, təqsirkar kim alırsa həmin yerdə ya torpaq yayıb, o zaman belə çıxır ki, bu insanların boynunda qalır. Mən reallığı deyirəm də, yəni bilavasitə bu hallarla praktikada qarşılaşan bir şəxs kimi deyə bilərəm ki, heç də bütün hallarda vətəndaş məlumatsız deyil, o bilir. O məsələn götürüb, məndə olub, əlimdə qərar olub ki, qərarda, qərarın mətnində istinad edirlər vətəndaşın şəxsiyyət vəsiqəsinin rekvizitlərinə və güya ki, bələdiyyənin qərarı qəbul olunub 2006-cı ildə. Rekvizitlərə baxanda görürsən ki, həmin şəxsiyyət vəsiqəsinin özü verilib 2012-ci ildə. Bilirsiniz, yəni vətəndaş bunu şüurlu şəkildə, bəzi, mən bütün hallara aid eləmirəm, şüurlu şəkildə gedir buna. Bilir ki, bu sənəd əslində
Mən belə demək istəməzdim, ancaq hər halda deməliyim, saxtadır bu sənəd. Saxta hüquq sənəd. Verən rəsmi sənəddir, amma əslində saxtadır. Və üzr istəyirəm Cabbar müəllim, bizim elə sizin sözünüzə qüvvət, çəkiliş apardığımız zaman ərazidə yaşayan bir çox vətəndaşlarımız da məhz mövcud problemin olduğunu və problemi bilə-bilə o ərazidə həm torpaq sahəsində alınması və tikintinin aparılmasını dilə gətirənlər də var idi. Yəni bəzən belə deyim də uçurumu özümüz bilə-bilə gedirik. Var belə hallar, kifayət qədərdir. Bir məsələni də qeyd edim, bəlkə Elnur müəllim o məsələyə də toxundu. Safxozların əmrinlə verilmiş torpaq sahələri. O torpaq sahələrlə bağlı problem yoxdur. Məsələ burasındadır ki, daşınmaz əmlak üzərində hüquqların qeydiyyatı qaydalarının təsdiq olunması haqqında Azərbaycan Respublikası Prezidentinin 439 nömrəli fərmanla təsdiq olunmuş siyahıda safxozların və kənd safxozun bazasına yaranmış kənd təsərrüfatı müəssisələrinin əmrinlə verilmiş torpaq sahələri üzərində mülkiyyət hüququnun qeydiyyata alınması və onun yaşayış məntəqələrinin torpağı kimi daşınmaz əmlakın dövlət reyestrinə qeydiyyata alınması problem deyil. O təsbit olunub. Ancaq süjetdə göstərilən bu hal deyil. Mən bir əlavə etmək istəyirəm izazəvizdən. Bugün sənədi olmayan əmlaklar, yəni sıxarışı olmayan sərəncam və digər sənədlər üzərində alınmış, tikilmiş əmlakların alqı-satqısını vətəndaşlar daha çox etibarnamə yolu ilə aparırlar. Yəni, böyük mülklər etibarnamə yolu ilə satılır, yəni bu sadəcə həvalə etməkdir. Lakin etibarnamə verən şəxsin, ailəlidirsə, əksər hallarda həyat yoldaşının razılığı olmur. Hətta əmlak alan şəxs etibarnamə əmlak sahibinin kim olduğundan məlumat olmur, çünki o etibarnamə dəfələrlə ötürülə-ötürülə gəlir. Və bu, gələcəkdə çox böyük bir problemləri yol açacaq. Etibarnamənin hökmdən düşməsi və yaxud həmin ərazilərə çıxarışlar verilərsə, çıxarış həmin sənəd sahibinə verilərsə, həmin sənəd sahibi ilə mövcud sahibinin arasındakı qalma-qalma və s. Və bu məsələ ilə bağlı, yəni bu verilişdən istərdim ki, bir istifadə edək, vətəndaşları maarifləndirək və hörmətli vəkilimiz də bu məsələ öz münasibətən bildirsə, bu gələcəkdə artıq bu cür problemlərin hansısa formada qarşısı alınmış ola bilər. Həllini taparıq. Buyurun, Cabbar müəllim. Məsələ burasındadır ki, etibarnamə məsələsinə, müəllim deyəsən, səhv eləmirəmsə, safxozların və kənd təsərrüfatı müəssisələrinin əmrləri əsasında ayrılmış torpaq sahələrinin etibarnaməsi. Yoxdur, bələdiyyə sərəncamları da zaten alqı-sat qolunur. Bələdiyyə sərəncamlarında müəyyən qədər yenə də yəni eyniləşdirmə əlamətləri olur, rekvizitlər olur. Məsələn, filan inzibati ərazi vahidinin şərq hissəsində, qərb hissəsində düzdür. Bu da yenə də orada ayrı cəhdlə olmalıdır və naturada təhvil verildikdən sonra artıq torpağın sərhədləri bilinməlidir. Yəni eyniləşdirmə olmalıdır. Amma safxozların əmrlərində isə ümumiyyətlə eyniləşdirmə yoxdur. Sadəcə göstərir ki, məsələn, filan safxozun və filan kənd təsərrüfatının, kənd təsərrüfatı, məsələn, binə sütçülü safxozunun ərazisindən filan kəsə 10 sot torpaq sahəsi ayrılsın. Həmin torpaq sahəsinin ayrılmış hansısa ölçüdə torpaq sahəsinin sərhədlərinin müəyyən olması bu artıq həmin torpağın daxil olduğu inzibati ərazi vahidi üzrə İcra hakimiyyəti orqanının səlahiyyətində olan məsələdir. Yəni, vətəndaş əvvəlcə müraciət eləməlidir icra hakimiyyəti orqanına. Həmin torpağın sərhədləri dəyişdirilməlidir. Sxem ona tərtib olunub verilməlidir. Bundan sonra artıq. Təyin olmalıdır. Bundan sonra daşınmaz əmlakın dövlət reyestrindən çıxarış almaq üçün müraciət eləyə bilər. Praktikada bununla bağlı çox maraqlı bir hala rast gəlmişəm. Baxın, elə bil 10 sot torpaq sahəsidir. Adam onun qoyur cibinə bir inzibati ərazi vahidində bir bəlkə 200 sotda ev tikir. Xırda-xırda tikir özü də. Bugün də az təminatlı ailələrin ona görünür tələbatı çox kifayət qədər daşınmaz əmlak bazarında təqdim olunan sənədli evlər üçün təqdim olunan qiymətlərdən bəzən 3 dəfə aşağı qiymət təqdim olunur. İnsafən pis də tikmirlər, ancaq yəni bir-birinə, yəni ara məsafəsi gözlənilmədən burada artıq bir qədər kənara çıxırıq. Şəhər salma tikinti məcəlləsinin tələbi var da. Yəni torpaq sahəsinin sərhədinlə tikilinin divarı arasındakı məsafə tikilinin ümumi hündürlüyünün 30% qədər olmalıdır ən azı. Amma bu ara məsafəsi gözlənilmir və hətta bəzi hallarda birinin pəncərəsindən o birinin pəncərəsinin arasında əl uzatsan çatar. Belə hallar olur. Həmin o əmrdə torpağın eyniləşdirilməsi olmadığına görə, o hansı vətəndaş gəldi, çıxardır, həmin əmri göstərir, deyir, bu deyir, əlimdə sənət var, mən bunun əsasında tikmişəm. Hansı ki, məsələn, deyək ki, konkret bir qəsəbədir, bu qəsəbənin bu küçəsində də həmin əmrlə tikir.
başqa bir küçədə dikir. Və beləcə bəlkə də bir 10 dəfə əmrdə göstərilən torpaq sahəsindən 10 dəfə artıq ərazidə ev dikir. Bu hamısı Elnur müəllim təklif elədi maarifləndirməklə bağlı. Biz bununla bağlı Akşin bəylə radio layihəsində də dəfələrlə həmişə maarifləndirmək üçün yekunda tövsiyələrimizi veririk. Amma çox təəssüf ki, bizim vətəndaşlar özü maariflənməyə meyilli deyillər. Bu reallıqdır. Yəni onlar üçün o cəlb edici gələn təklif o hətta özü istəmir getsin, başqa söz eşitsin. Və ona düz məsləhət verəni xoşlamır. Deyir ki, o istəyir elə ona elə məsləhət versinlər ki. Bunun üçün məsələn deyək ki, əlində 30 min pul varsa, həmin 30 minlə getsin yaşayış ehtiyacını ödəsin. Tutaq ki, vəkilin verəcəyi məsləhət onu qane eləməyə bilər. Mən məsləhət versəm mən qanunda nə var onu deməliyəm. Deməliyəm ki, bəs həmin torpaq sahəsinin hüquq rejimini təsdiq edən sənədiniz yoxdur. Tikintiyə icazə yox, indi məlumatlandırma cəhətdir. Bu daha çox fərdi yaşayış evlərinin tikintisinə tətbiq olunan prosedurdur. Məlumatlandırma icraatının başlanması üçün əsas yoxdur, layihəniz təsdiq olunmayıb və gələcəkdə həm yaşayış sahəsinin ünvan verilməsindən bağlı, həm də daşınmaz əmlakın dövlət reyestrindən çıxarış verilməsindən bağlı problemlə qarşılaşacaqsınız. Vətəndaşlar bu sözü eşitməyi sevmirlər. Maraqlı deyil onlar. Maraqlı deyirlər, bəli. Onlar üçün daşınmaz əmlak dəllalının, maklerin bir sözlə verdiyi zəmanət daha cəlb edicidir. Ona sərf edir o. Çünki daha uyğun qiymətə verilir. Bəli, əl çatan olur. Ona görə də, Cabal müəllim, biz ötən proqramlarda məsələn bu mövzuyla bağlı bir müzakirə apardıq. Təbii ki, makler evləri adı belə gedir. Çünki tamaşaçılarımız, ümumiyyətlə vətəndaşlarımız öyrəşib bu ucuz belə deyərdim. Həm məhsul olsun, istər daşınmaz əmlakın üzərinə getməyə. Və biz bu problemlə bağlı böyük bir araşdırma apardıq. Vətəndaşlarımızın şikayətini çəkib tamaşaçılara, digər tamaşaçılarımıza təqdim elədik. Və bu mövzu müzakirə olundu. Və buradan tamaşaçılarımızı bir daha xatırladırıq ki, məqsədimiz, missiyamız maarifləndirməkdir. Və çalışırıq ki, proqramımızda da hər zaman seçilmiş mütəxəssisləri dəvət edək ki, həm onları məlumatlandıraq, həm də onların suallarına dolğun şəkildə cavab tapaq. Məhz bu gün də qeyd olunan fikirlər, inanıram ki, tamaşaçılarımız bir nəticə çıxardacaq və bundan sonra məhz mövcud problemlərlə qarşılaşmayacaqlar və bu problemlərə yol verməyəcəklər. Çünki sonda əziyyətini çəkən məsələ vətəndaşlarımızın özü olur. Verilişimizin sponsoru İvan Azərbaycan şirkəti 2018-ci ildən öz müştərilərinə xidmət göstərir. Şirkət Türkiyə istehsalı hamam aksesuarlarını, krant, duş setləri, duş kabinələri, vanna cakuzilərini, kermogranit və keyfiyyətli moydadırları hazır və sifarişli şəkildə sizə təqdim edir. Sanitar qovşaq və hamam üçün ürəyini istəyən məhsulu İvan Azərbaycandan alın və keyfiyyətdən razı qalın. Bu arada istərdim arzu sözü verək bizim proqramımızın sponsoru olan Bestom şirkətinin nümayəndəsi Əsəd bəyə. Çünki daşınmaz əmlak elanlarımız var, tamaşaçılarımızdan bizə gələn. Əsəd bəy, buyurun. Təşəkkürlər, Akşin bəy. Bugün əmlak sahibləri tərəfindən göndərilən bir neçə əmlakı səsləndirmək istəyirəm. Bu əmlaklardan biri Köhnə Günəşli qəsəbəsi, 46 nömrəli avtobusun son dayanacağında köhnə tikili 9 mərtəbəli binanın 4-cü mərtəbəsində yerləşir. Mənzilimiz qanuni 2 otaqlıdır, tam əşyalı şəkildə satılır, şəkildə gördüyünüz əşyalar qiymətə daxildir, kupcalıdır və dövlət ipotekasına yararlıdır. Nəqd qiyməti isə 105 min əzəyindir. Növbəti ikinci mənzilimiz yeni qayda Yeni Günəşli qəsəbəsi və yaşayış massivində 17 mərtəbəli yeni tikili binanın 14-cü mərtəbəsində yerləşir. 2 otaqdan 3 otağa düzəlmədir, əla təmirlidir, eyni qayda sənədi çıxarışdır və dövlət ipotekasına yararlıdır. Qiyməti isə 150 min əzəyindir. Təşəkkür edirik Əsəd bəy. Əgər sizin də daşınmaz əmlakınız varsa, siz də müraciət edə bilərsiniz Bestom şirkətinə. Asanlıqla bizə də yaza bilərsiniz. Bəli, bizə də yaza bilərsiniz. Eyni zamanda həmin daşınmaz əmlakla bağlı elanlarınızı biz də səsləndirə bilərik efirdə. Və bundan əlavə qeyd edeyim ki, tamaşaçılarımızın diqqətinə çatdıraq ki, əziz tamaşaçılarımız, əgər yaxşı bir əmlak istəyirsinizsə, şəhərin istər mərkəzi olsun, istər ətraf qəsəbələrində, buna görə də bizə yaza bilərsiniz. Məsələ bizim belə deyərdim,
partner dəstəkçilərimiz vasitəsilə sizə ən yaxşı əmlakın tapılmasında da kömək göstərə bilərik və istər əmlak mövzusu olsun, istər tikinti materialları, istər peşəkar mütəxəssislər məsələ ustamız proqramı sizə təqdim etməyə hazırdır. Ona görə də peşəkarları bizim efirimiz vasitəsilə axtarın və biz sizə vasitəçilik edək. Mən istərdim rubrikamıza keçid alaq. Daha sonra Əlişnə artıq Xədicə xanımla söhbət edəcəyik. Əziz tamaşaçılarımız, qarşıda isə əmlakçı rubrikası var. Buyurun izləyin. Hazırda Sabunçu rayonu Ramana qəsəbəsindən sizi salamlayırıq və qeyd edim ki, təqdim etdiyimiz bu bağ evi 5 sotun içərisində 5 otaqlı mənzildir ki, satışa çıxarılıb və şəxsi istifadə üçün belə deyərdim, tikilib. Əziz tamaşaçılarımız, qarşıdakı bir neçə dəqiqə ərzində məhz bu mənzilin digər üstünlüklərini sizə çəkib təqdim edəcək. Həyətində yay mətbəxi var və buna əlavə qeyd edim ki, mətbəx isti polla təchiz olunub və ən əsası, əziz tamaşaçılarımız, həyətdə son tamamlanma işləri görülür. Evi alan şəxs təbii ki, hər şeyi hazır şəkildə məsələ ev sahibindən əldə edəcək. Təqdim olunan möhtəşəm bu mənzil tam əşyaları ilə bərabər satılır və qeyd edim ki, 4 yataq otağı var və əsas yataq otağında sanuzel də mövcuddur. Bir mətbəx, bir qonaq otağı, 4 yataq otağı, 3 sanuzel, qardrobu və camaşırxanadan ibarət olan bu mənzilin, möhtəşəm mənzilin qiyməti nə az, nə çox 168 min manatdır. Növbəti təqdim edəcəyimiz mənzil 3 otaqlı studio mənzildir. Qeyd edim ki, ərazi olaraq Bayıl ərazisində yerləşir və birbaşa Bayraq meydanına panoraması var. Ondan mərtəbəli binanın 8-ci mərtəbəsində yerləşən xüsusi dizayna malik bu möhtəşəm mənzilin 2 yataq otağı və 1 qonaq otağı var. Qeyd edim ki, otaqlarda döşəmə parketdəndir və mərmər granit isə isti poldan ibarətdir. Və ən əsası, əziz tamaşaçılarımız, bu mənzili alan şəxsə məhz mənzildəki əşyalar da hədiyə olunur. Mənzilin qiyməti əraziyə görə çox sərfəlidir. Qeyd edim ki, nə az, nə çox 295 min manatdır. Bəli, əziz izləyicilərimiz, sujetimizi izlədik artıq. İndi isə Xədicə xanımla söhbət etmək istəyirəm ki, görək bizim üçün hansı xalçanı tərtib edibdir. Xədicə xanım, buyurun, təqdim edin. Xalça belədir. Tamamlanmayıb. Tamamlanmayıb hələ. Çox az bir hissəsi qalıb. Və az öncə vurgulamışdınız, burada nələrdən istifadə olunmuşdur? Burada Azərbaycan klasik rənglərindən istifadə olunub. Bardolub, innabı, sürməyi, haqqi, qırmızı, şəkəri. Bunlar Azərbaycan xalçalarının, çoxu xalçalarında olan rənglərdir. Siz bunu harcısı bir yarım saat ərzində hələ ki, bu qədərini toxuya bilmişsiniz. Deməli, çətin bir işdir. Uzun da bir zaman tələb edir ki, biz bu xalçaları toxuya bilək. Bəli. Anladım. Təşəkkür edirəm sizə, Xədicə xanım. Sağ olun. Yəni, siz də bu cür gözəl xalçalardan sifariş vermək istəsəniz, Xədicə xanıma müraciət edə bilərsiniz. Təşəkkür edirik Xədicə xanıma və qeyd edim ki, Əsəl bəy, sizə də təşəkkürümü bildirirəm. Ən əsas təşəkkürlərimdən təbii ki, bir də olacaq bizim dəyərli ekspertlərimizə. Bugün çox maraqlı fikirlər səsləndirdilər. Mən ilk öncə sizə təşəkkürümü bildirirəm. Sonra isə mənim ustam olan, müəlliməm olan Rəsmiyə xanıma çox təşəkkürümü bildirirəm. Onun məndə əməyi çox böyükdür. Çox sağ olunu bildirirəm. Bu qədər, siz sağ olun. Biz təşəkkür edirik sizə. Çox sağ olun.
Sonda, əziz tamaşaçılarımız, mən qeyd edim ki, studiyamıza çox maraqlı, möhtəşəm bir hədiyə gəlib. Bilmirəm, bu hədiyə verilişimizə gəlib, yoxsa bizim aparıcımıza gəlib. Çünki bir məlumatı da bildirim ki, Arzu xanım həm də memar dizaynerdir. Bu da kimdən gəlib, bilmirəm, amma. Kimdən gəldiyi, belə deyək, mən də bilmirəm. Yəqin ki, mənim sifarişçilərimdən gəlib. Hər birini ayrı-ayrılıqda təşəkkür etmək istəyirəm ki, hər biri məni dəstəkləyir. Buradan gülü göndərən şəxsə də özlərinin təşəkkürümü bildirirəm. Bəli, mən də Arzu xanım adından təşəkkürümü bildirirəm diqqətə görə. Əziz tamaşaçılarımız, yekunlaşırıq. Bu həftəlik proqramımız öz işini yekunlaşdırır. Xüsusi təşəkkürlərim olacaq. Bugünkü saç düzümümə görə Kaftan Gözəllik Salonunda çalışan Rufa xanıma, vizajıma görə isə Rəmalə xanıma dərin təşəkkürümü bildirirəm. Bəli, izləyicilərimiz, bununla da bizim verilişimiz yekunlaşır. Bugün Akşin qonaqlarımızla birlikdə çox gözəl bir debatımız oldu. Qismət olarsa, növbəti həftə görüşəcəyik.